Dostlar, hər vaxtınız xeyir olsun. Hər zaman olduğu kimi Gəncə şəhərindən ucuz maşınlar bizdə. 8 plus 1 Ford'umuz. Qiyməti 12.500 manat. Noyabr ayının 5-i çəkib paylaşırıq. Noyabr ayının 12-sinə qədər vaxt qoyuruq. İnşallah o vaxta kimi satılar. Dəyərli dostlarım, maşınımız 12.500. 2.5 turbo mühərrikli dizel maşındır. 8 plus 1 və maşınımızın gedək əsas pis xasiyyətləri nədir? Gördüyünüz kimi çürükləri var yüngül yerlərində. Əsas pislərini deyim ki, tərifləmək nə var ki, durun tərifləyim. Və dəyərli dostlarımız, 12.500 manata belə bir maşın kimə sərf edirsə də həm gəlsin aparsın. 8 plus 1, 2.5 dizel. Və dəyərli dostlarımız, ünvanımız Yeni Gəncə Yarmarkanın yanı, əlaqə nömrə profildə var. Zəng çatmasa belə ürəklə gələ bilərsiniz. Çünki zənglər həsiz çox olduğuna görə cavab verə bilmirik, üzrü sayın. Maşınımızın kuzasında aşma, udar yoxdur. Amma ki, normal vəziyyətdədir, belə də. Bax, müəyyən belə pasları var. Gələndə, yəni əziyyət çəkib uzaq yerdən gələn dostlarımız var. Allah sizləri var eləsin. Bizə güvənib gəlirsiniz. Mən də istəmirəm sizin güvəncinizi itirəm. Təkərləri bu vəziyyətdədir, yəni zəifdir. Bax, əsasən də göstərdim. Bax, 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 bax. Bax, çürük yerləri belə yerlərdə var. Mən gördüklərimi sizə də göstərim ki, sonra gəlib, əli boş qayıtmayasan. Əgər sərf edirsə də gəl apar, etmirsə də canın sağ olsun. Yəni, işlədə bilən adam üçün normaldır. Kondisioneri də yoxdur. Bax, çox sual indi deyəcəklər ki, qardaş, bə çəkirsən, bunun kondisioneri var, yox, yoxdur. Hamısını deyirəm ki, rahat oturub çayını çəksə, ürəklə baxasan, gələndə də biləsən ki, hansı maşının dalından gəlibsən. Öpürəm sizləri, Allah hər birinizi var eləsin. 12.500 manata, ili 99-cu il. Bu Ford'umuz kimə lazımdır, gəl apar. Ünvanımız isə Gəncə şəhəri, Yarmarkanın yanı. Dəyərli dostlarım, hər növ avtomobillərlə qulluğunuzdayıq. Var olun, çox sağ olun. Bəyənin, zəhmət olmasa dəstək olun.